Azərbaycan ordusu yanındığı gündən qəhrəman oğulları ilə tarix yazıb. Daim yenilənən bu tarix səhifələrinə torpaq uğrunda döyüşən və şəhid olan yiğidlərimizin adı qızıl hərflərlə həkk olunur. Heç bir ölkə müharibədən sığortalanmayıb. Düşmənə sipər olan oğullarımız vətən uğrunda mübarizəsini davam etdirir. Son aylar yaşadıqlarımız bir daha bunu sübut etdi. Tovuzun Ağdam kəndinə ermənilərin ardıcıl hücumları və aldıqları cavab zərbəsi onlara əməlli başlı dərs oldu və bizi bir daha ona qarşı mübarizə aparmaqda mübariz etdi. Ölkə prezidentinin çağırışı ilə hərbi xidmətə getmək istəyənlər və qeydiyyatdan keçənlərin sayı 100 minlərlə oldu. Yaşından asılı olmayaraq uşaqdan böyüyə hər kəs vətənin səsinə səs verdi. Düşmən atəşkəs rejimini hər gün pozur. Dinç sakinlərin evlərini dağıdır. Nəticədə günahsız insanlar həlak olurlar. Beynəlxalq qurumlar isə bütün bunlara göz yummaqda davam edirlər. Amma yenilməz ordumuzu bu haqsızlıq qorxutmur. Ətraflı Baku TV-nin süjetini təqdim edirik.